Dostlar, ilk olaraq Laçından bir xəbəri diqqətinizə çatdıracaq. Belə ki, Laçına dolu düşüb, bu görüntülər sosial şəbəkədə yayılıb. Hazırda o görüntüləri sizə təqdim edirik. Bəli, maraqlıdır ki, axşam saatlarında şimşək çaxıb, yağış yağıb və daha sonra bir müddətdən sonra güclənən yağış doluya çevrilib. Təbiət hadisəsi bir saatdan çox davam edib. Yəni, düşünürsünüzmü? Hər zaman uzağı 5 dəqiqə ərzində yağan dolu indi uzun müddət bir saatdan çox davam edir. Həqiqətən də qeyri-adi təbiət hadisəsi ilə hər gün rastlaşırıq, yaşayırıq. Nə gözəldir Laçın, nə gözəldir. Təbiətinə bax.